Türkiye'nin Tarsim Təşkilatının İdarə Heyətinin sədri Osman Yıldız'ın rəhbərliyi ilə Tarsim nümayəndə heyəti Azərbaycanda səfərdədir. Səfər çərçivəsində təşkilatla Aqrar Sığorta Fondu arasında əməkdaşlığın genişləndirilməsi, işğaldan azad olunan ərazilərin inkişafında Aqrar Sığortanın rolu, Aqrar Sığorta mexanizminin tətbiqi üzrə Azərbaycan təcrübəsinin digər ölkələrdə tətbiqi məsələləri, həmçinin Azərbaycanda Tarsimin dəstəyi ilə tətbiq edilən Aqrar Sığorta mexanizminin fəaliyyəti, əldə edilən nəticələr və planlar müzakirə edildi. Bizim əsas başlı məqsədimiz bu sistemin dayanıqlı və davamlılığını təmin etməkdir ilk öncə Azərbaycanda və daha sonra Türk dövlətləri birliklərində bu təcrübəni bölüşmək. Biz ötən il artıq Türkiyə ilə birlikdə, Azərbaycanla birlikdə Özbəkistana səfər etmişik. Onlarla bir anlaşma memorandumu imzalamışıq ki, Azərbaycan və Türkiyə dediyimiz bir modellər, Aqrar Sığorta modeli orada tətbiq edilsin. Bu istiqamətdə təcrübə mübadiləsi həyata keçirilir və işçi qayda müzakirələr aparılır. Qeyd edim ki, Azərbaycanda bu sistemin yaradılması təşəbbüsü 2016-cı ildə təsadüf eləmişdir. Artıq 2016-cı ildə bu işə başlamaq qərarına gəlindən sonra 2020-ci ildə fond yarandı. Bu kifayətdir vaxt aparası bir prosesdir və düşünürük ki, gələcəkdə əsas niyyətimiz Türk dövlətli birliklərinin bir vahid aqrar sığorta mexanizmi yaratmaqdır ki, bütün sistemin əhatəliyi bizim ölkələrdə təmin edilsin, yəni olsun. Fond rəhbəri qarşıdakı dövrdə aqrar sığortaya yeni risklərin, o cümlədən quraqlıq risklərinin əlavə edilməsi ilə bağlı ilkin müzakirələrin və hesablamaların aparıldığını qeyd etdi. Türkiyənin Kənd Təsərrüfatı Sığortası Hovuzu Təşkilatının İdarə Heyətinin sədri Osman Yıldız, Azərbaycanla Türkiyə arasında aqrar sığorta sektorunda əməkdaşlığın genişləndiyini, Azərbaycanda aqrar sığorta mexanizminin uğurla tətbiq edildiyini bildirdi. Türkiyənin təcrübələrini burada paylaşdıq. Çok güzel, hızlı bir şekilde hareket ediyor. Tarımsal faaliyetteki doğal afetten kaynaklı olan sigortaların üreticilerimizi korumak açısından yapılması, süreci sağlıklı bir şekilde yönetmek açısından çok önemli. Son zamanda da küresel iklim değişikliği bütün ülkelerde olduğu gibi bizleri de etkiliyor. Türkiye'yi de, Azerbaycan'da, Türk Cumhuriyeti'nde etkiliyor. Bu kapsamda üreticilerimizi korumak açısından, onların zararlarını minimize etmek açısından kuraklık sigortası devreye giriyor. Bu çok önemli bir gelişme. İnşallah başarılı bir şekilde çalışma arkadaşlarımız sürdürür. Tarsim İdari Heyetinin sədrinin muavini Ebru Genç Osmanoğlu bildirdi ki, səfər zamanı iki ölkə arasında qarşılıqlı təcrübə mübadiləsi, Azərbaycan Sığorta Məlumat Mərkəzinin yaradılması, eləcə də sığorta ekspertlərinin sertifikatlaşdırma prosesində dəstək məsələləri müzakirə edilib. Bununla bağlı Tarsim nümayəndə heyətinin Azərbaycan Mərkəzi Bankında təqdimatı nəzərdə tutulub. Eğer Azerbaycan yetkilileri derse ki doğal afet sigortaları kurumuna benzer bir kurum Azerbaycan'da da kurulması gerekir. Biz bütün bilgi dağarcığımızla Azerbaycan'da yer alacağız. Onlara elimizden gelen desteği sunacağız. Keza bizim bir sigorta bilgi merkezimiz var. Hem denetim gücümüzü arttırmak için kurduğumuz hem de aktüeryal hesaplamalara esas veri dağarcığını topladığımız bir merkez burası. Sigorta Bilgi Merkezi'nin de Azerbaycan'da kurulması için yine bütün teknik bilgimizle burada yer alacağız. Peki Azerbaycan'dan bir şey öğrenmeyecek miyiz? Elbette ki. Çünkü Azerbaycan'ın da bizden daha ileri olduğu konular var. Mesela trafik sigortasına doğrudan tanzim modeline Azerbaycan geçti. Biz henüz o aşamaya gelmedik. Qeyd edək ki, oktyabrın 4-də Gəncədə Azərbaycan Dövlət Aqrar Universitetində Türkiyə və Azərbaycan aqrar sığorta sistemlərinin təqdimatı mövzusunda tədbir keçiriləcək.